Charles Michel Brüssel'de İlham Əliyev ve Nikol Paşinyanla görüşüb. Her şey adi görünürdü, ama bu görüşten sonra biz Ermənistan-Azərbaycan münaqişəsində real irəliləyiş müşahidə etdik. Son aylarda demək olar ki, bu ilk əhəmiyyətli görüş oldu. Paşinyan ve Əliyev sənədi imzalayan kimi dərhal sərhədin demarkasiyası üzrə komissiyaların yaradılması elan edilir. Daha bir neçə saat geçir ve bu komissiyaların rəhbərləri sərhəddə görüşür. Michel buna necə nail oldu? Axaraz xəbər verir ki, bu fikirləri erməni siyasi şərhçi Samvel Aganesyan bölüşüb. Tamamilə məntiqli sual yaranır ki, Michel Ermənistanın baş nazirinin və Azərbaycan prezidentinin ürəyinə nə cür yol tapaq konstruktiv dialoqa başlamaq üçün nə edə bilərdi? Prinsipçi Əliyev dialoqun və əvvəllər əldə edilmiş razılaşmaların həyata keçirilməsinin əleyhinə deyildi, Paşinyan haqqında isə bunun əksini demək olar. Bəs o Nikolana təklif etdi ki, Paşinyan imtina edə bilmədi, erməni ekspert qeyd edib. Onun sözlərinə görə Rusiya ilə hər şey aydındır, o öz sərhədlərində kənar adamları sevmir. Eyni zamanda o münaqişə tərəflərinə heç nə vəd edə bilməz, amma qəlb bir şey təklif etdi. Mən güman edə bilərəm ki, Paşinyana eyham vurulub ki, sərhəd münaqişəsinin həlli Avropa Birliyi də Ermənistan vətəndaşları üçün viza məsələsini onun tamamilə ləğvinə qədər xeyli sadələşdirə bilər. Ən əsası isə şübhəsiz ki, tərəflərə Rusiya sülh məramlarının yaxın vaxtlarda regionu tərk edəcəyi vəd edilib erməni ekspert qeyd edib.